Allah eləməsin ha. Ağzı nə zırt deyir orada. Nə zırt deyir ad, nə balığıdır? Kaftet olunmuş, duzlu, yoxsa zveji? Ay durna. Bir dəfə ölü yerinə getmişəm, sizə canınıza sağlıq. Qoy deyim biraz gülüm. Zır ayrımdılar da, zırından, ta zırroyundan. Mamam bilir o nə deməkdir, o zırroy. İndi bunun üstünə sağlıq, əri rəhmətə gedib, ərini ağlayır. Mən də deyirəm, ay Allah, sən mənə səbir ver, ay Allah, mən gülməyim ta, üzlərinə baxsan, dişlərin üstündən, bəlkə də çörəyin üzünə yaxmağa polnu mırt var da, bıçaqla qaşıysan, belə üstünə yaxsan, polnu var. Allah, sən mənə səbir ver, Allah, mən burada nətər çörək yeyəcəm, bu mama məni bu hara gəlib göndərib. Öz-özümə deyinirəm ki, Allah, mənə səbir ver, bir dənə gülməyim. Nəsə, stroqoda oturmuşam, durna. Nəsə, Quranı zadı oxudum, elədim, indi ərin ağlayır. İnanırsan, ay Allah, mən oradan çıxanda ta gözümdən yaş gəlirdi də, için gülməkdən. Bunlar da elə bilir ki, indi ağlağam ollardan, ağlam ollardan. İndi ərin ağlayır. Ərinin adı Ələstundur. De ki, ay Elestun, ay Elestun, axırıncı safar dedin ağız, axtafıyı mənə ver. Dedim, ay, qoy özüm yuyum götürü. Dedin az, yox, uyavırlı canına qurban olum, Elestun. Elestun, gülüm lay lay, gülüm lay lay. Durna, ölmüşəm dana gülməkdən. Bax, Allaha and olsun. Ay Allah, sən mənə səbir ver, Allah. İçin gülürəm, gözümdən şıpır yaş axır. Ay, qoymaydın məni taksilərə minməyə. İndi yad kişilərin taksisində gəzəcəm. Marşrutlarda gəzəcəm. Qavursanlıqların yolunda qalacam. Yad kişilərin taksisinə minəcəm. Elestun. Ay Allah. Ay Allah, nə qədər gülmüşəm, nə qədər gülmüşəm. Oradan çıxandan sonra mamama həmi ürəyimdə söyürəm ki, bax, mən hara gəlib göndəribsən. Durna, təsəvvür elə, mən inansan o məclisdə elə bir 7-si günü idi də, götürülən gün 3-ünü mamam apardı, 7-sinə mən getdim. Onun adnalarını mən aparmadım, getmədim. Allah, nə qədər güldüm, nə qədər. Özümü zorla saxladım da, Allah hamd olsun. Bu nə gic-gicdə ərini ağlayır güya ki, səy qızı, səy. Nəysə, o qədər macəralarım olub ki, birində də getmişəm, papasını ağlayır. Üstünə canına sağlıq, Allah atalarımıza ömür versin. İndi dədəsini ağlayır, belə eləyir, ay pa, qada qalıb, ay pa, ağızdakı elə bir dinozavr ağzıdır, ağzını da açırmı, Allah görsətməsin. Ay cəhəmət, bilirsinizmi, mənim pam nətər adam idi. Axırıncı dəfə bir qazan piti yazdı. O bir qazan pitiyin hamının ağzına vereydi. Hamının ağzına vereydi. Opsi başladı bilinir. Az hamının yox, gələnin gedənin də ağzına vereydi. Allah'ım. Gicdillah insanlara rast gəldim. Allah hamd olsun. Neyse. Dedim danışdım ki biraz gülün.